أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Kitab əhlindən və müşriklərdən inkar edənlər, onlara açıq aydın dəlil gəlməyincə küfürlərindən əl çəkmədilər. Bu dəlil pak səhifələri oxuyan Allahın göndərdiyi elçidir. Onun içində doğru yazılar vardır. Kitab verilənlər onlara yalnız aydın bir dəlil gəldikdən sonra firqələrə bölündülər. Halbuki onlara dini məhz Allaha məxsus edərək, hənəflər kimi ibadət etmək, namaz qılmaq və zəkat vermək əmr olunmuşdur. Doğru dində elə budur. Həqiqətən, kitab əhlindən və müşriklərdən inkar edənlərin məskəni cəhənnəm odu olacaq və orada əbədi qalacaqlar. Onlar məxluqatın ən pisləridir. Şübhəsiz ki, iman gətirib yaxşı işlər görənlər məxluqların ən yaxşısıdırlar. Onların Rəbbinin yanındakı mükafatı ağacları altından çaylar axan, içində əbədi qalacaqları ədin bağlarıdır. Allah onlardan razıdır. Onlar da Allahdan razıdırlar. Bu nemətlər Rəbbindən qorxan kimsələrdən ötürüdür.